Salam əziz izləyicilər, biz bugünləri haradayıq? Tovuz rayonu kanalın kənarında. Budur, baxın əziz izləyicilər, kanalda 1 qram deyilən bir su yoxdur. Və əziz izləyicilər, kanalımıza abunə olun, yəni bu kanala yox, YouTube kanalımıza abunə olun, videolarımızı izləyin, videolarımızı bəyənib öz şəxsi fikirlərinizi rəy bölməsində yazın əziz izləyicilər. Və əziz izləyicilər, nəhayət ki kanalda su tapdıq. Budur əziz izləyicilər, kanalımızda su. Amma o biri baş qupqurudur. Əziz izləyicilər, kanalın üstündən vətəndaşlar bu yüzdən o yüzdə keçərkən körpü yararsız vəziyyətdədir. Keçən zaman təhlükəlidir. Göstərək. Və keçir əziz izləyicilər. Çox yararsız vəziyyətdədir. Əziz izləyicilər, kanalın kənarında nəhayət ki salamat körpü tapdıq. Budur əziz izləyicilər, bu körpü isə salamatdır. Anırdan isə qoyun quzu gəlir. Və budur. Və budur əziz izləyicilər, kanal, körpü,